Qaraoyunlu dərəsi Gölkən kəndi Qarəikə tayfasının liderlərindən Yunusov Mircahan Məmmədoğluna yazmış olduğum şeir. Mircahan: Ürəkdən bağlıdır şəcərəsinə, Qarəikənin baş tacıdır Mircahan. Dəyər verir nəslinin hər kəsinə, Qarəikənin baş tacıdır Mircahan. Ayrı düşüb obasından, elindən, səsi gəlir qədim Volqa çölündən. Qarəikə kəlməsi düşmür dilindən, Qarəikənin baş tacıdır Mircahan. Geniş qəlbi vardı, təmiz ürəyi, halal zəhmət ilə çıxır çörəyi. Tərfə, təltfə yoxdur gərəyi, Qarəikənin baş tacıdır Mircahan. İlahidən nur ələnib üzünə, el obanı doğma bilir özünə. Danışanda diqqət edir sözünə, Qarəikənin baş tacıdır Mircahan. Qarəikəoğlu efirdədir, oyaqdır, el yoluna işıq saçan mayaqdır. Neçə ki var şəcərəyə dayaqdır, Qarəikənin baş tacıdır Mircahan. Dağ vüqarlı, aranlıdır, dağlıdır, Türk qanı ilə öz kökünə bağlıdır. Gölkəndlidir, Yunusovun oğludur, Qarəikənin baş tacıdır Mircahan. Qarəikənin baş tacıdır Mircahan. Şahmurad Qaraqoyunlu, Avqust 2024-cü il.